Şamil gərək oturdu onu başa sala ki, bu evin böyüğü, ağ bilçəyi mənim anamdır. Az birdən uşağa bir şey olar. Aton səni vaxtında rədd eləsəydi, indi mən evimdə sakin oturmuşdum. Nərgiz xanım, polis mələyə görməyə gəlib. Dərmanı sənə kimsə verib, yoxsa özün götürmüsən hardasın? Mən dərmanı vermişəm. Bir Qadın serialı bu axşam saat 19:15-də.